Qədir, mən sənə hər şeyi başa salacağam. Nəyi başa salacaqsan Qumru mən? Hə? Bizi necə məhv elədiyini? Yox, yox, Qədir. Qədir, yox. Qədir, yox. Necə bacardın bunu? Bunu bizə necə eləyə bildin Qumru? Qədir, mən heç nə eləməmişəm. Qulaq as. Nəyinə, nə? Sən nə? Nə oldu bəs sevirdin, ölürdün? Sən necə eləyə bildin Qumru bunu? Qədir, fikirləşdiyin kimi deyil, qurban olum, qulaq as. Necədir bəs? Necədir? Bu boş-boş yalandır. Bu inana bilər ona. Bax, bu bədbəxt inana bilərdi sənə. O da öldü, getdi. Bilirsən kim öldürdü onu? Hə? Bilirəm. Sənin o milyoner ərin öldürdü ki, bunu gedib rahat həyatınızı yaşayasınız, rahat qovuşasınız bir-birinizə. Bilirəm, Qədir, bilirəm. Mən də ona görə getdim. Utanırsan heç Qumru. Sən mənim yasımı belə saxlamadın, he? Pul belə şirin şeydir, Qumru. Hə, çox şirin gəldi sənə pul. Nə? Nəyə çalış? İndi nədir də? Yəni sözümün canı nədir? Qədir, nə olur, belə eləmə. Yalvarıram, eləmə belə. Mən hər şeyi sənə başdan... Necə bu qədər? Səs bir kəs bir dənə. O uşağa da yazığın gəlmədi. Necə baxırsan o uşağın üzünə? Necə bu qədər alçala bildin sən? Hə? Bu idi sənin mənə sevgin. Bu idi Qumru.